Bu yaxınlarda siz mənə dediniz ki, öz nəvənizlə söhbət edəndə dediniz ki, o 17 yaşında ABŞ-a gəlib, mən isə 17 yaşında heç Bakının üzünü görməmişdim. 15. Neçə yaşında? 15 yaşında. 15 yaşında. Və Bəli. mən siz yəni 15 yaşında da ki, siz yalnız doğduğunuz, böyüdüyünüz Cəlilabad rayonunun Alar kəndində olmuşdunuz. Və Bakıya isə məhz institutə qəbul olmaq üçün gəlmişdiniz. Və çox maraqlı bir maceralarda. Nə idi o zaman sizin arzunuz? Bax 15 yaşında Cəmil Həsənli kim Bəli. olmaq istəyirdi? Nə üçün Bakıya gəlirdi? Deməli mənim sənədlərimlə o sənəd götürən tanış olanda dedi ki, burada bir yanlışlıq var. Bu yanlışlıq da ondan ibarətdir ki, deməli atestatda Azərbaycanda atestatda bir ana dili qrafası vardı. Bir də Azərbaycan dili qrafası vardı. Sən demə bunlardan birinə qiymət yazılmalıymış. Bizdə isə o məktəb yeni orta məktəb statusu aldığı üçün görünür biraz onun da rolu olmuşdu və bu qrafaların hər içinə yazmışdılar. Amma eyni qiymət yazmışdılar. Yəni fərqli qiymətlər deyildi. Və o əlim bizi deməli o xarici dillər institutunun qarşısına çıxartdı. O vaxt o leytenant Şimit adlanırdı o küçə. Və dedi ki, buradan dənizi göstərdi bizə. Dedi, o dəniz sahilinə qədər gedərsiniz, oradan sola dönərsiniz. Hökumət evi deyilən bir böyük bina var. Filan mərtəbədə deməli təhsil nazirliyinə gedərsiniz və oradan bizə zəng eləyib desələr ki, özü də telefon da verdi. Telefon açıb desələr ki, götürün bu sənədləri, biz götürərik. Doğrudan da böyük çətinliklə getdi, o binanı tapdıq, o mərtəbəyə çıxdıq, işin də axırı idi və mən bir otağı açdım, daha doğrusu mənim gözümə daha çox gəlimli bir qapı var idi ki, hesab elədim ki, bizim dərdimizə burada çarə qıla bilərlər. Yəni o qapının daha dəbdəbəli olmasına görə və mən oranı görəndə gördüm ki, bir boş otaqdır, amma bu boş otaqda o tərəfdə məsələn yazı makinası var, stol var, stol var, sadəcə olaraq arxasında heç kəs yoxdur. Amma bu otaqdan da iki otağa yol ayrılır. Sən demə bunun biri nazirin otağına gedən yolmuş, biri də mavinin otağına gedən qapıymış. Və mən də elə Allah ümidinə bu açdım qapının birin, gördüm ki, bir qadın oturubdu baş tərəfdə. Və işin axırı olduğu üçün öz deməli işləri ilə məşğul idi, stolun üstündə tökmüşdü o bəzi qadın əşyaların zadın. Və mən balaca kiçik bir yosma bir uşaq idim, kətdən gəlmişdim. Qadın əşyalar dediyimiz kosmetikadır, kosmetika eləyirdi. Təxminən elə bir şeydir. Hərçənd ki, o dövrdə yəni, qadınlar nazirdən gedir, liderə sola, indi yoxsa? Qədər kosmetikadan çox istifadə etmirdilər, amma daraq, güzgü, nə bilim, belə şeylər, zatlar var idi də. Hə. Və bu başın qaldıranda məni gördü, dedi, nə istəyirsən? Dedim, belə də məni göndəriblər ki, mənim deyirlər, atistatımda səhv var. Və dedi, bu keç qarşıdakı otağa, görünür mən keçənə qədər də özü daxili zadla telefonla göstəriş vermişdi. Və bu nazirin otağıymış. Yəni, indi təsəvvür eləmirəm ki, indi gedəsən, hansısa bir nazirin otağına bu qaydada daxil ola biləsən. Və o da baxdı, dedi, yox, bununla gərək hansı direktor veribsə bu atistatı, o imza atsın ki, düzəliş mənimdir, yanında möhür vursun filan bəsməkən. Yəni siz həyatınızda ilk dəfə Cəlilabad rayonunun Alar kəndindən Bakıya gəlirsiniz və gedirsiniz birbaşa nazirin qəbuluna düşürsünüz işkinin sonunda, yəni fərasət. Belə bir macəraçılıq, belə bir macəraçılıq olubdu. Və düzün deyim ki, bəlkə də mən məqsəd qoysaydım qarşıma ki, gedib nazirlə görüşəcəyəm, bəlkə də görüşə bilməzdim. Ancaq bilirsən, təsadüflər zənciri o qədər belə maraqlı şəkildə cərəyan eləyirdi ki, Sevinç xanım.
Necə oldu ki siz ingilis dilinə düşmək istəyirdiniz, amma tarix fakültəsinə düşdünüz? Ha, bunun da qəribə tarixçəsi var. Deməli, o ki, o nazirliyin şöbə müdürü ki, dedi bunu gərək hansı məktəb direktoru veribdi, o imza atsın, düzəliş etsin, imza atsın, möhür vursun. Da artıq gec idi, yəni o vaxtı indiki kimi kommunikasiya yox idi axı. Biz gecəni qalası olduq Bakıdakı, sabah səhər tezdən gedək qayıdaq rayona və o düzəliş eləyib, təzdən gətirib sənədlərimizi verək və o devirdə Yasamaldan avtovağzala tərəf düşən bir 58 nömrəli avtobus var idi. O avtobus gəlirdi, deməli Bakı Azərbaycan Dövlət Universitetinin yanından fırlanırdı və indiki Bakıxanov küçəsinə tərəf düşürdü, avtovağzala tərəf düşürdü. Biz də həmin avtobusda idik və həmin avtobusda deməli bir nəfər o birisinə göstərdi, əlin uzatdı universitet tərəfə, dedi ki, bura universitetdir. Və nə mənim əmi oğlum Adil, nə də mən bilmirdim ki, ora universitetdir. Biz bu sözü eşidən kimi, bu əmi oğlum təcrübəli idi də, məndən biraz həyat təcrübəsi böyük idi. Mənə dedi ki, hələ vaxtımız var, niyə biz tələsirik rayona qayıtmağa? Gedək, bəlkə burada sənin sənədləri götürdülər. Elə bunu deyib düşdük avtobusdan və getdik deməli bu Bakı Dövlət Universitetinə. Hələ saat 9-da məsələn bu sənəd götürülən yer açılacaq və sənədlər qəbul ediləcək. Haradasa biz 8-9-a işləmiş belə gəlmişik və bu sənəd götürən adam da gəlibdi. Amma sənəd vermək istəyənlər də gəlibdir. Bir 50-60 nəfərə qədər orta məktəbi qutarmış və yaxud da ki, daha əvvəlki illərdə qutarmış gənclərdir ki, gəlmişdilər tarix fakültəsinə sənəd verməyə. Yer gəlmişkən deyim ki, mən ədəbiyyat fakültəsinə sənəd vermək istəyirdim və doğrusu marağım daha çox ədəbiyyatı idi və bu mənim əmi oğlum yenə bu məsələdə mənim üçün çox maraqlı bir təklif verdi və mənə nümunə gətirdi ki, bax, kətdə 3 nəfər ədəbiyyat müəllimi var, amma 1 nəfər tarix müəllimi var. Ona görə də sən tarixə sənəd verginən və gələcəkdə də bu sənin kətdə işlə təmin olunmağa yəqin ki, kömək edəcək və o məni inandırdı ki, tarix fakültəsinə sənəd vermək lazımdır. Və biz gəldik kəmal-i ehtiramla o gənclərin arasında ki, sənəd verməyə gəlmişdilər və hələ o sənəd götürülən yeri açılmadığı üçün biz suallaşırdıq tarixdən. Məsələn, nə bilim, İvan Qrozny belə gəldi, Stepan Razin elə getdi, Rusiyada təhkimçilik hüququ nə vaxt ləğv olundu. Belə-belə də o dövrdə SSRİ tarixi deyilən bir fən var idi. Onunla bağlı suallaşırdıq və bu saat 9 olanda ki, bu sənədlərin götürülmə prosesi başlanmalı idi və o sənəd götürən başın qaldırdı, mənə belə əli ilə uzatdı, barmağı ilə dedi ki, ay oğlan bura gəl və mən gəldim, bu Rafail müəllim idi. Yer gəlmişkən o müəllim sonra fakültədə professor oldu və mənə dedi ki, mən səhərdən sizi dinləyirəm, sizin sual cavabı, sən onların hamısından yaxşı bilirsən. Ona görə də sənin sənədləri növbəsiz götürəcəyim. Bəli, bu nə atistata baxdı, nə Azərbaycan dili belə gəldi, o birisi belə getdi, heç birinə baxmadı. Birinci, özdə yadıma gəlir, iyul ayının 8-də, mənim sənədlərimi bu qəbul elədi və sənəd qəbzim verdi. Biz düzəldik, çıxdıq, getdik rayona. İndi ayın birindəki imtihan olmalıdır, gəlməliyik. Bu kənddə oxumuş adamlar, müəllimlər, zatlar məni danladılar ki, sən çox böyük səhv eləmsən. Ora girmək mümkün deyil. Və doğrudan da çətinlik onda idi ki, Sevinç xanım, deməli, həmin il tarix fakültəsi 25 tələbə götürəcəkdi. O 25 yerə qarşı təxminən sonra mən gördüm ki, 1200 sənəd verilmişdi.
Təsəvvür eləyirsinizmi? Bu nə qədər böyük konkurs demək idi. Və mənə biraz danladılar ki, səhv eləmişsən, ora Raykon fakültəsidir, ora indi girənlər yəqin ki, bəllidir kimlər olacaq. Ona görə sən heç olmasa bir həftə öncədən get, sənədlərini götür, APİ-nin tarixinə verginə. Və mən də o vaxtı biz müəllim deyən məsləhətlərə bir qanun kimi baxırdıq da və mən avqustun 27-sində, üzr istəyirəm, iyulun 27-sində gəldim və deməli, məqsədim də ondan ibarət idi ki, sənədlərimi götürüm, aparım, verim APİ-nin tarixinə. Və mən o sənəd götürülən yerə girəndə gördüm o sənəd götürülən yerin ortasında yuxarıda tavandan bir elan açılıb ki, sənədləri geri almaq qadağandı. Mən bilmirəm bu nəyinə bağlı idi. Məsələn, orada sıra nömrəsimi səhv düşəcəkdi, ya bir ciddi nəzarət mi var idi, nəyinəsə bağlı idi. Və bunu görəndən sonra da heç o sənəd götürən yerə yaxınlaşmadım, soruşmadım da, elə həmin gündən etibarən də kitabın üzüm bağladım. Dedim ki, da yəqin ki, bu illəri bu mümkün olmayacaq və o yayda həmin devirdə filarmoniyada axşamlar çox yaxşı konsertlər olurdu. Bu konsertlərin bir hissəsi də bizim həmyerlilərin, Sabir Mirzəyevin, Teymur Mustafayevin konsertləri olurdu. Deməli, hər axşam ayın birinə qalıram ki, imtihana görün bu imtihan necə olur. Hər axşam gedirəm bunlardan birinin konsertlərinə. Və təsəvvür edin ki, ayın 27-sindən, ayın avqustun 1-nə qədər mən kitabı açmadım. Və gəldim, ayın 1-də gəldim imtihana. O vaxtı da valideynlər institutların, universitetlərin qabağına gəlirdilər ki, imtihan günləri çox böyük sayda insanlar olurdu. Və mən bu biletimi çəkdim, gəldim, danışdım. Mən doğrusu, mən hesab eləmirdim ki, mən tarixi yaxşı bilirəm. Məsələn, mən bilirdim ki, mən ədəbiyyatı tarixdən yaxşı bilirəm. Bu mənim cavablarımı dinləyəndən sonra bir professor idi, bir dosent idi. Rəhmətli Zakir müəllim vardı. Əlbəttə, sonra mən bildim onun rəhmətli Zakir müəllim olmağın. Çox tanınmış alimlərdən biri idi. Məndən soruşdu ki, oğlum, sən harada qutarmışsan orta məktəbi? Mən də dedim ki, müəllim, mən Cəlləbad rayonunun Alar kəndində qutarmışam. Döndü yanındakı müəllimə, dedi ki, Abdullah müəllim, görürsən bizim rayonlardan, kətlərdən necə hazırlıqlı uşaqlar gəlir? Və bundan hiss elədim ki, deyəsən, mənim cavabım pis olmayıb. Və dedi ki, oğlum, sənə iki dənə də sual verəcəyəm, sonra sənin qiymətin barədə biz qərara gələcək. Bu da verdi, iki sual da verdi, onlar da mən elə sual ağzından çıxan kimi cavab verdim, götürdü mənə 5 yazdı. Və 5 yazdı, indi mən deməli, imtihandan çıxmışam, pləkənlərdən düşdüm, indi bu adamlar dayanan yerdən keçirəm, o qədər adam var ki, Sevinç xanım. Bu imtihan verən uşaqlar üçün orada binadan çıxanda balaca bir cığır qoyublar. Bunun hər iki tərəfi insanlarla doludur. Mən də heç belə heç bir sevinç hissi zadı yoxdur məndə. Və bu elə belə fikirli-fikirli çıxıram. Bu dayananlardan biri məndən soruşdu ki, neçə almışsan? Dedim ki, 5 almışsan. 5 almışam. Dedi, bizi aldadırsan. Dedim, niyə aldadıram? Kağızımı göstərdim. Dedim, bax, 5 almışam da. Bu kişi tutdu mənim kağızımı aldı əlimdən. Çıxdı pləkənin üstünə. Dedi, çay cəmat. Bu uşağın başı çatmır. Bu 5 alıb. Elə belə fağır-fağırda gəlir, keçir buradan. Ben dedim, bəs mən neyinə məliyəm axı? Öpsün, nəhayət mən bu kağızımı bundan alandan sonra birazdan gördüm ki, doğrudan da bu 5 alanlar bu qapıdan elə çıxırlar ki, onları tutmaq zad olmur. Yəni, sevincinin həddi hüdudu yoxdur.
Əl-qərəz, bu birinci imtihanından keçəndən sonra biraz ümidim artdı və başladım kitab oxumağa, növbəti imtihanlara hazırlaşmağa. Və ikinci imtihan ki, mən ədəbiyyat yazıdan imtihan verirdim, orada çox macaralı bir şey oldu. Deməli, bu ədəbiyyat yazı imtihanından gəldi, düşdü, bir neçə mövzu düşmüşdü. Onun biri də Vaqif piyesində vətənpərvərlik idi. Və biz orta məktəbdə buraxılış imtihanı verəndə ədəbiyyatdan, Axundovun şərh poeması da düşmüşdü, Vaqif piyesində vətənpərvərlik də düşmüşdü. Biz hamımız şərh poemasını yazmışdıq. Sonra birdən hay düşdü ki, rayondan yoxlama gəlir və bu ədəbiyyat müəllimi mənə gəldi, dedi ki, sonra elə bilərlər, hamız bir-birizdən köçürmüşsünüz. Sən Vaqif piyesində vətənpərvərliyi yaz. Bəli, mən də o kağızı qoydum, o tərəfə götürdüm, bu Vaqif piyesində vətənpərvərliyi yazdım və bu da gəldi, yenə düşdü ədəbiyyat imtihanında mənə. İndi iki abituriyent oturmuşuq, deməli, mən solda oturmuşam, bu sağda oturubdu. Bu mövzular yazılandan sonra, Sevinç xanım, gördüm bu ora burasını işəliyi belə balaca-balaca kağızlar çıxardır müxtəlif yerlərindən. Mən bundan soruşdum ki, bu nədir? Bu dedi ki, bu şparqalkadır. Mən öz-özümə fikirləşdim ki, deyəsən bu şparqalka çox vacib şeymiş, mənim bundan xəbərim olmayıb. Amma sonra gördüm ki, bu müəllim gələndə bunu gizlədir. Başa düşdüm ki, yox, deyəsən heç də yaxşı bir şey deyilmiş. Nəhayət, mən bu Vaqif piyesində vətənpərvərliyi yazdım, getdim və bir neçə gündən sonra ki, 4 gündən sonra şifahi, 5 gündən sonra şifahi imtihan olmalıdır. Bir gün qalmış gəldim, kağızımı aldım, gördüm ki, 4 yazıblar. Ədəbiyyat yazıldan mənə 4 yazıblar və şifahi imtihana girəndə, indi növbə ilə çağırırlar, filankəsov. Mənə çatanda rəhmətli Əkbər Ağayev vardı, professor. Belə baxdı mənim o qiymət ad familiyama, o qiymət kağızında. Və məndən soruşdu ki, Vaqif piyesində vətənpərvərlik yazmışdın? Dedim, bəli müəllim, onu yazmışdım. Dedi ki, çox yaxşı yazı yazmışdın, yaradıcı yazı idi. Amma bilmək olmaz, bəlkə şparqalkadan köçürmüşsən. Deməli, bir tərəfdən mən bilmirəm, ümumiyyətlə bu şparqalka deyilən şey nədir və bunu imtihana gətirmək lazımdır. Öbür tərəfdən də müəllim deyir ki, bəlkə şparqalkadan köçürmüşsən. Amma dedi, biz sənin şifahi cavablara baxacaq. Bəli, bu ədəbiyyat yazı imtihanı başladı. Növbə mənə gəlib çatanda, deməli, mən bu ədəbiyyatdan iki sual düşmüşdü ki, Seyid Əzimin lirikası və deməli, zadda, Məmməd Rahimin Leylinqrad göylərində zadı. Bir az danışdım, mən də orta məktəbdə oxuyanda Sevinç xanım çox şeir bilirdim. Məsələn, o şeirləri bilirdim ki, onlar ədəbiyyat dərsliklərində yox idi. Mən bunları deyəndə, indiki kimi yadıma gəlir ki, o Seyid Əzimdən bir neçə şeylər dedim ki, orta məktəb dərsliyində yox idi. Bu, Əkbər müəllimin çox xoşuna gəldi. Bu, Leylinqrad göylərində poeması da bir mənasız bir poem idi. Əlbəttə, biz indi hesab edirik mənasız bir poemadır. Amma bu sicilləmə, mən bunu deməli əzbər deyirəm. Bu kişi də belə baxır-baxır, indi sən demə, o fikirləşirmiş, görən bu nə vaxt dayanacaq. Və qayıtdı, məni saxladı, dedi, kifayətdir, bildik biz. Və o yanındakı dil müəlliminə dedi ki, Qasım müəllim, mən bu oğlana ədəbiyyatdan verirəm 6. Bu Qasım müəllim dedi ki, axıb 6 yoxdur Əkbər müəllim. Bu necə qiymətdir? Dedi o, dildən zəif cavab versə, o bir qiymət onun üstünə gələcək. İndi dili də insafən pis bilmirdim və dildən də həm də çox asan bir şey də düşmüşdüm. Və təsəvvür edin ki, bax, mənim kimi kənddən gəlmiş, tək gəlmiş,
balaca, yosma bir uşağa universitetdə həmin devirdə o böyük müəllimlərin elə münasibəti var idi. Və təsəvvür edin ki, mən cavab verəndən sonra mənim rahat bölümü yazdılar. Az sonra yenə ingilis dili imtihanı var idi. O qeyri ixtisas sayılırdı. Ondan da 4 aldım. Və mən ki, deməli 15 mümkün baldan 14-ün toplamışam. Elan elədilər ki, kim ingilis dilindən, xarici dildən 4 alıbsa, universitetdə müsabiqiyə girmədən gedib xarici dillərdə tələbə bileti ala bilər. İndi mən də fikirləşirəm ki, burada hələ bilmirəm indi nə olacaq, konkursdan keçəcəyəm, keçməyəcəyəm, amma özüm də elə oranı istəyirdim. Gedim bəlkə elə orada, gedim tələbə biletini alım. Bu fikirli-fikirli indiki o akademiya metrosu olan küçəyi ilə gedirdim. Bizim kətdən bir uzaq qohum rast gəldi və məndən soruşdu ki, əmi oğlu, niyə belə fikirsən? Dedim ki, belə də bir ayırt edə bilmirəm, neyinim, ora gedim ya getməyim. Dedi ki, heç ara getmə. Mən 11 ildir ora imtihan verirəm. O ballar orada keçir. Bəli, mən keçdim, okudum, qurtardım, sonra aspiranturaya girdim, sonra müəllim oldum. Gəldim o otaqda ki, mən tarix imtihanı vermişdim, həmin otaqda tarix imtihanı qəbul söhbət gedir. Çox maraqlı bir hadisə oldu. Deməli, bu imtihan başlayanda mənimlə birlikdəki imtihan götürməlidir. İmtihan listlərin, vərəqlərin götürdü, gəldi otağa və mənə dedi ki, Cəmil müəllim, konkurs çox böyüdü, gərək tapşırılmayanları kəsək. Siz təsəvvür edirsiniz ki, sizə danışdığım bu mənzərə, bu hadisə bir film kimi gəldi, fırlandı, keçdi mənim gözümün qabağından. Bax, mən həmin otaqda özümü təsəvvür elədim ki, bax, mən kətdən gələn kiçik, balaca, arıq bir uşaq. O vaxtı valideynlərim də məndən ki, müəyyən səbəblər ucubatından gəlməmişdi mənimlə və tək gəlmişdim. Mənim burada vaxtı ilə mənim haqqımda çox ədalətli və obyektiv qərar qəbul olundu. Və bir anlığa elə bil ki, bütün o mənzərə gəlib mənim başımdan, gözümün qabağından keçəndən sonra dedim müəllimə ki, yox, bunu mən edə bilmərəm. Bu otaqda vaxtı ilə mənim haqqımda çox ədalətli qərar qəbul olunubdu. İndi mən siz deyən kimi hərəkət eləsəm, Allah mənə qəzəb eləyər. Bu çox ədalətsiz bir şey olar və adam gərək öz keçdiyi həyat yolunu unutmasın. Adam gərək öz keçdiyi həyat yoluna hörmətlə yanaşsın. Və o devirdən etibarən inanırsınız, indi əlbəttə hər il o qəbul imtihanlarında iştirak etmirdik, amma edəndə mən çalışırdım o prinsipi qoruyam və həmin o prinsip üzrə çoxlu, xeyli sayda biliyi olub, əlavə imkanları olmayan, tapşırılmayan, nə bilim, kiminsə himayə eləmədiyi adamlar, uşaqlar ki var idi, gənclər ki var idi. Çoxlu sayda o gənclərə mən qəbul imtihanlarından biliklərinə görə 5 yazdım. Onlardan indi Respublikanın, nə bilim, çox yüksək idarə edici orqanlarında işləyənlər də var, nə bilim, hüquq orqanlarında işləyənlər də var, nazirliklərdə yüksək vəzifələr tutanlar da var və s. Bizim o həyat tarixçəmizin maraqlı məqamlarından biri bundan ibarət idi.